9-a qədər natural ədədlərdən biridir. Gəlin 1-dən 9-a qədər natural ədədlər düzək ki, gözümüzün qabağında olsun, silə-silə irəliləyək. Biz bilirik ki, tərəziləri işləyəndə mütləq şəkildə çoxluq hardadısa, birinci ora baxmalıyıq. Mən baxıram bu ikinci tərəzimə. Görürəm ki, burada 5 dənə dairə var. Burada 4 dənə üçbucaq var. Bu dairələrin hər birini x olaraq qeyd etsəm, 5 dənə x-in üçbucağın dərbirini y qeyd edim. 4 dənə y-ə bərabərdir. Mən burada x-dən y-in bərabərliyinə qoya bilərəm. Sadəcə x-in yerinə 4 qoya bilərəm. Y-in də yerinə 5 qoya bilərəm. Başqa nə olar? 8 olar, 10 olar. Lakin məndə ədədlər hardan araydı? 1-dən 9-a qədər. Yəni mən 10 ədədini ora qeyd eləyə bilmirəm. Buradan da təyin eləyirəm ki, deməli mənim bu dairələrim oldu 4, bu dairələrim oldu 5. Yəni bu tərəzinin sol qolu oldu 20, tərəzinin sağ qolu oldu 20. Aha, bunu təyin eləyirəm. Sonra keçirəm digər tərəziyə, digər bir çoxluq görüm hardadır. Eyni ilə baxıram bura, bir də baxıram bura. Gəlin bunlara da x, y-dən qeyd edək. 4x-in bərabərdir 3 dənə y-ə. İndi biz bunlara nələr yaza bilərik? Gəlin onları qeyd eləyək. Bax, sən buna yaza bilərsən 3, buna yaza bilərsən 4. Axı mən 4-ü qeyd eləmişəm artıq. Məndə 4 gedib, gəlin silək. Məndə 4 gedib, 5 gedib. 3 ilə 4 qeyd eləyəmərəm, çünki artıq 4-ü istifadə eləmişəm. Başqa nə eləyə bilərəm? 6 qoyaram, 8 qoyaram. Eyni ilə bu formada ödənəcək. Yəni kvadratların hər biri 6 olsa, burada boz kvadratların hər biri 8 olsa, məndə tərəzinin sol qolu olacaq 6, 4 dənə 6, yəni 24, sağ qolu olacaq 24. Deməli, mən nələr istifadə elədim? 6 ilə 8 istifadə elədim. Bunlar da öz yerində. İndi keçirəm digər tərəzilərimə. Baxın, birinci tərəzimdə əslində 2 dənə hal var. İstəsəm bura 3 qoyaram, bura 1, 1, 1 qoyaram. Lakin gəlib bu tərəzidə mən o bərabərliyi almayacam. Tərəzidə bu doğrulmayacaq, ödənməyəcək. Bəs nə ödənəcək? Qoyacam bura 3, 3, 3. Bura olacaq 9. Düzdürmü? Deməli, mən 3-ü də istifadə elədim, 9-u da istifadə elədim. Məndə nə qaldı? 1 qaldı, 2 qaldı, 7 qaldı. İndi gəlin onları istifadə edək. Mən bir dənə bu boz dairəni bilmişəm ki, 3-dür də, düzdürmü? Məndə qalıb qara kvadratla qara rəngdə olan üçbucaq. Əgər mən bu qara kvadratlara 2, 2 versəm, bu tərəzinin sağ qolu olacaq 7. Deməli, burada da oldu 7. Düzdürmü? Deməli, 2-li getdi, 7 getdi, 1 də olduğu kimi qaldı. Keçirəm indi cavab variantlarını bir-bir tapmağa. Bax, məndə deyir ki, boz üçbucaq, üstə gəlsin ağ kvadrat. Boz üçbucağa nə yazmışdıq? 5 yazmışdıq. Ağ kvadrata yazmışdıq 6. Bura elədi 11, yəni Y variantı. Daha sonra ağ ulduz. Bax, ağ ulduzum mən yoxdur mənim tərəzimdə. Amma mənim bir rəqəmim boş qalıb axı. Deməli, mənim ağ ulduzum 1 imiş. Sonra deyir ki, qara üçbucaq. Bunu tapmışam 7. Bu ikisi də elədi 8 oldu C variantı. Sənin qara dairəvi 4 tapmısan, boz dairəvi də 3 tapmısan.